Yaxud da Ziyafət Əsgərov deyir ki, deputat, Rusiyanı əleyhinə danışdım, bildim. İranın əleyhinə danışdım, bildim. Fransanın əleyhinə danışdım, bildim. Türkiyənin əleyhinə. Demək Vahid Əhmədov gör hardan yapışırlar. Türkiyəni vurub. Türkiyəni orada bir cümlə var, onu da təhlil edəcəm dostlar. Türkiyəni vurub. Necə yəni bu siyasətçi də Türkiyənin haqqında danışmaq olmaz? İndi mən deyə bilmərəm ki, Türkiyə 93-cü ildə Əbülfəz Elçibəy helikopter istədi Kəlbəcərdən insanları çıxartmağa vermədi, qalanı əsir düşdü. Süleyman Dəmirəl vermədi. Mən indi bunu danışa bilməməliyəm. Türkiyə, niyə bə sən narahatsan, niyə buradan insanları ezam edirsən ora ki, seçki ilə bağlı Erdoğan hakimiyyətə gəlsin yenidən. Əgər həqiqətən də sənin səmiyyəti ilə oranın səmiyyəti düzdürsə, sənə nə dəxli var? Qılıncdaroğlu gəldi, Erdoğan gəldi, nə bilim, Davudoğlu gəldi və yaxud da ki, Hülsi Akar gəldi. Sənə nə dəxli var? Əgər sən həqiqətən də münasibətlərdə səmmisənsə, xalq dövlət, xalq olaraq, niyə narahat olmalısan? Və sən niyə yapışırsan ki, Türkiyədən, Türkiyənin haqqında tənqidi fikirlər səsləndirmək olmaz? Olmaz mı? Yəni, Türkiyədən tutub Vahid Əhmədovun üstündə, vallahi billahi, mən Vahid Əhmədovla ümumiyyətlə bir yerdə nə söhbət eləmişəm, nə heç müsahibə almışam, tanımıram, o da məni tanımır, amma söhbət haqsa. Ya həqiqətən də bəlkə Vahid Əhmədovun bir problemi varsa, açıq deyin ki, biz buna görə vururuq, adım bunu qoyuruq ki, biz də deyək ki, biz bilmədiyimiz mövzudur, yəqin yuxarılarla bağlı bir problem var, əlaqələndirmək lazımdır. Sonra o bir deputat, adını da bilmirəm, adın gərək danışa, eləyə bir ictimai fəallığı ola biləsən ki, bu adam kimdir. O bir deputat danışır, baxırsan, kompüterdən oxuyur, danışır. Bilirsən ki, hazır tezistdir, göndəriblər ki, linz elə. İndi, buyurun. Bilirsiniz, burada bir, əslində Vahid Əhmədov çoxlarının quyusuna daş atıbdır. Yəni, burada oliqarx deputatlardan söhbət edibdir, orada gəlir deklarasiyasından bağlı məsələ qaldırıbdır. Yəni, o bir yarım saatlik çıxışı var, o çıxışında çoxlarının deməli, quyusuna daş atıb deyə, bu hər kəs ağlına gələni danışır. Daş atıb, belə olanı deyib də. Əslində olanı deyib də, yəni belə dolayı yolla deyirəm ki, yəni bostanına daş atır deyirlər də belə. Yəni, məsələ burasındadır ki, orada qeyd edir ki, deputat necə ola bilər? Oliqarx öz maaşı ilə oliqarx ola bilər. Bu tezislər var, orada var. Tezisləri məsələ deyəsəm, dəyərli izləyicilər, o qədər gözəl deyib. İndi çox belə Mehman Hüseynov bloger hər kəsini tənqid edir. Yəni, hər kəs deyiləndə, özür istəyirəm, iqtidar düşərgəsi. Çünki Mehman Hüseynov da ipa-sapa yatan bloger deyil. Hər kəs tanıyır da onu, yəni əsas real. Bax, görürsünüz ki, savadlı blogerdir ki, ictimai rəyi dəyişdi. Peşəkar. Təminatı var, bilmirəm. Bazası, texniki bazası var, bilmirəm. Səhifələri var, böyük auditoriyası var. 380 min izləyicisi var. 380 min. İngiliz deyib, babax. Bax, o videonu izləyiblər. Və Sübut müəllim, indi keçirik... Sosial problemlərlə bağlı daha nə danışdı? Sosial problemlərlə bağlı, bilirsiniz, burada bir məqamda qeyd edib. Yəni, mən o deklarasiyayla bağlı 10 il bundan qabaq orada qeyd edib ki, cənab prezidentin göstərişi ilə ki, hər kəs gəlirin deklarasiyanı təqdim eləməlidir və bununla da bağlı, demək, cənab prezidentin göstərişi ilə Nazirlər Kabinetinə normativ aktların qəbul olunması ilə bağlı göstəriş verilib, o da yoxdur ortada. Yəni, bu günlərim, bizim bu cəmiyyətdə, məsələn, məmur biznesmen, məmur, nə bilim, oliqarx, belə bir şey, yəni bu gözlənləndir əslində. Deputat orada qeyd edir ki, deputatın çoxu deyir oliqarxdır burada. Düzdür, düzdür. Dərman işinə baxan var, mebel işinə baxan var, tikinti işinə baxan var, un işinə baxan var, meyvə işinə baxan var. Yəni, belə mürəbbə monopoliyasına baxanlar, siqaret hamısı incələyəcək burada. Bütün bunların hamısı... Əziz tamaşaçılar, mən hər kəsə salamlarımı çatdırıram. Allah sizləri var eləsin. Burada bizim izləyicimiz var, Əhməd Ofazi, savadlı bir izləyicidir.
etiraf edim ki, məndən də savadlıdır, yaxşı informasiyaları var. Bir rəy yazmışdınız, hörmətli izləyici Fazil Əhmədov. Mən onu efirdən səsləndirəcəkdim, amma biraz bizim haqqımızda yaxşı yazıbsan deyə başqa bir kanallar tənqid olunub. Dedim, biraz deyərəm, tamaşaçılar pis başa düşər ki, özünü tərifləyir. Amma təşəkkür edirəm, çox savadlı yazmışdınız. İnşallah bir gün sizin o rəylərinizi, xülasəsi mən təhlil edəcəm. Və Əhmədov Fazil yazır ki, məgər İrəvan xanlığının ərazisini ermənilərə verilməsini, məgər Türkiyə Tələt Paşa vasitəsilə məcbur etmədimi? Bəli, siyasətdə qardaşlıq yoxdur, əbədi maraqlar var. Vahid Əhmədov həmişə haqqı deyir, Şəkərin yazıb, Telman Qurbanov, sonra Nemət Abdullayev. Vahid müəllimə 125 deputatdan kim özünə güvənirsə, çıxsınlar debata, xalq səs verməli fikir bildirsinlər. Zakir Əliyev yazır, sonra Nemət Abdullayevin vedrə satan da var orada. İlqar Mustafayev, Vahid müəllim, xalq sizinlədir. Görürsünüz, fikirlərinizi bildirin, əzizlədir. Hətta tənqidi fikirlər də olsa, mən tənqidi fikirlər də verəcəm. Çünki Vahid Əhmədov həmişə insanların problemi nədəndir? Dərman problemi. Və deyir ki, hansı deputatdır dedi ki, 5 euroya olan dərman 170 manata satılır Azərbaycanda. Bu mafiyanın üzərinə getmək, indi deputatlar qoşalaşıbdır onun üzərinə və sahibə Qafarovanın əleyhinə orada nə danışıbdır? Mən orada görməmişəm. Bəs niyə Razi Nurlayev deyir ki, və sahibə Qafarovanın çıxışları ingilis dilində, nə bilim, erməniləri alt üst edir, neynir, belə bir şey. Sahibə Qafarova ilə bağlı nə var ki? Yox, orada Türkiyə ilə bağlı o işlətdiyi ifadədir. Nə deyir ki, Türkiyənin də Azərbaycanda gözü var. Bəlkə bizim iqtisadiyyatımızda göz var Türkiyənin. Bəlkə gözü götürmür bizim inkişafımızı. Özəl də dırnaq şəraitində yazıblar. Yaxşı, burada tənqid nə olar ki? Qardaş Türkiyəni tənqid eləmək olmaz. Bəs yaxşı, Ərdoğan təzə gələndə nə olsun? Milli Məclisdə danışdı. Orada qeyd elədi axı, bizim o vaxt Sovet hökumətinin dövründə bizimkilər sığınır, bizə sığınıblar. Amma çox təəssüf ki, deyir bizim paşamız. Onu da Ərdoğan verdi. Mən qardaşam, Stalin qorxusundan bilirsiniz də, 46 nəfər, yoxsa 46-cı ildə, neçə nəfərsə olur da, gedir. Bəli, bəli. Və türk komutan başına sıxır, özü özünə atır. Türk komutan dözə bilmir. Cümhuriyyət CHP-çilərin vaxtında olub da o. Bəli. Və deyir ki, qardaşım, onu yəqin ki, hər kəs bilir, balacadan böyük hamısı bilir, onu da Ərdoğan danışıbdır. Yaxşı, indi Ərdoğan bunu danışmamalı idi. Türkiyənin minusudur, Türkiyə hakimiyyətinin, o vaxt o hakimiyyətin minusudur. Azərbaycanlılar Stalinin zülmündən qaçıb sığınıb ora, 50-yə yaxın adam və Stalin bunları təhvil alıb, yalvarıblar ki, bizi siz güllələyin, siz öldürün, amma verməyin o ruslara, verməyin Stalin rejiminə. Amma baxmayıblar, veriblər, güllələmişlər. Onlar da ciblərində nə qədər pul olub, altın, maltın, onu mən mənbədən oxumuşam, hamısını atıblar dənizə, araza atıblar. Araza atıblar. Onu da çox hörmətli Ərdoğan canavları özü dedi. Yaxşı, indi bunu deməməlidir, qardaş. Bu nə düşüncə tərzidir, bu nə yanaşmadır. Türkiyə ilə vururlar. Türkiyədən, belə deyək də, küləyin çevirir Türkiyə tərəfə. Orada mən bir məqamda var, Agil müəllim. Bilirsiniz, bu Türkiyə ilə bağlı, mən ilə gəl o yanlış yoldu. Kimsə vurursa, o biraz gündəmdə istəyir ki, çıxışına, nə bilim, hərəkətinə, nə bilim, yəni bu dələdüz adlandırır kimisə, hansısa blogger. Blogger, dələdüz blogger 380 min. Dələdüz indi tamaşası yazıb, Vəli Əhsən yazıb, Türkiyədən Azərbaycanlı qardaşlarımıza salamlar. Eşqlər, biz də buradan salamlar göndəririk Türkiyəyə, Türkiyədəki qardaşlarımıza. Həqiqətən də Azərbaycanda Azərbaycanlıların xüsusi bir Türkiyə sevgisi var. O sevgini illərdir, əsrlərdir heç kim bizim ürəyimizdən çıxarda bilmir. Amma biz əgər həqiqi səmmi isə Türkiyənin Azərbaycana qarşı olan qüsurunu dilə gətirməliyik. Azərbaycanın Türkiyə olan qüsurun türkiyəli qardaşlarımız dilə gətirməlidir və biz o tənqidlərdən nəticə çıxartmalıyıq, səhvlərimizi düzəltməliyik. Əlbəttə, bizim ən böyük qardaşımız Türkiyədir.
Amma bugün söhbət bu mövzudan gedir. Sonra bir tamaşaçımız yazır Nasir Məmmədov, Boraltan körpüsü. Bəli, diqqətli. Maşallah bizim tamaşaçılar da özü çox savadlıdır. Ona görə də bura müsahibləri çıxardanda deyirəm diqqətli olun. Tamaşaçılar savadlıdır. Bütün səhvlərə diqqət edirlər. Həsən Əkbərov yazır ki, Vahid müəllim xalqı səninlədir. Çox sağ ol, fəxrimizsən. Sonra Zakir Əliyev, Aqil bəy sizi və Sübüt bəy salamlayıram. Allah Vahid müəllimi qorusun. Salam, təşəkkürlər. Rahilə İmanova yazışı, deputatlar içində xalqını sevən bir deputat var, o da Vahid Əhmədovdur. Kişinin sevgisi var, vallahi deyirəm. Bax görürsən insanlar, insanlar hamısı yazır, Vidadi Bayramov, Vahid Əhmədov xalqın deputatıdır. Dəyərli izləyicilər, çox xahiş edirəm, kanalda olanlar hər həniz bir dəfə bəyənmə işarəsi verin-verişə. Aktiv mövzudur, yəni bugünləri gündəmdə olan mövzu budur, dəyərləndiririk, müzakirə edirik. Sualınız varsa yazın və çox xahiş edirəm, bəyənmə işarəsi verin və kanala da abunə olmağı unutmayın ki, bu kimi mövzularla, sərbəst mövzularla, sərbəst düşüncə, sərbəst fikir, sərbəst danışıq və azad danışıq həm də ki, sizinlə görüşə gələk.